Siz bilirsiniz ki, Bakıda Formula 1 yarışması geçir. Dünya əhəmiyyəti çox gözəl. Azərbaycanın da bax, bu dünya projesində iştirak etdiyi bir layihə çox gözəl. Bakının küçələrində dünyanın əksər avtopilotları öz məharətlərini göstərir. Əla, əla və bir gün olsun ki, Azərbaycanın necə deyərlər, avtopilotları da öndə olsun, avtoşları deyil. Çünki nə üçün bunu deyirik? Çünki doğrudan da indi metronun əhəmiyyəti artıb, yollar bağlıdır. Avtomobil marşrutları ənənəvi yolla hərəkət edə bilmirlər. Nəticədə cəmaat gedir metro. Mən özüm də metro istifadəçisiyəm. Bununla qürur duyuram. Çünki xalqı, metroda olmaq xalqın içində olmaqdır. Və metro, Bakı metropoliteni belə deyək, əməkdaşlarına olmazın salam deyirəm. Çünki doğrudan bu çətin vəziyyətdə bu qədər əhali, bu qədər marşrutlar dəyişir və bunların hamısını metro, Bakı metropoliteni çox yaxşı, çox gözəl həyata keçirir. Düzdür, müəyyən sıxlıqlar nə olsun. Tək ki, bax, gördüyümüz kimi yerin altında da bizim nəqliyyatımız var. Bir də görsən, yerin üzərindəki nəqliyyat üçün çətinlik yaranır. Onda işə düşür metro. Baxaq metro haqqında sujetə. Mən Cəmilə Məmmədli, hazırda bir özəl turizm şirkətində SMM menedjeri kimi işləyirəm. Və indiyə qədər bəzən taksidən istifadə edirdim, bəzən bakbusdan istifadə edirdim, biraz stansiyası bura uzaqdır, Xəzəsanlıda yaşayıram. Həmçinin taksinin qiymətləri hədən artıq bahadır, xüsusilə də hər bir normal insan üçün, təbii ki, işləyən insanlar üçün. İndiki yeni tətbiq vasitəsi ilə təbii ki, daha rahatdır. Müsahibin Bakı metropoliteninin fiziki məhdudiyyətli şəxslər üçün aldığı yeni avadanlıqların ilk istifadəçisi oldu. Bəli, bugündən Cəmilə Məmmədli kimi əlil arabalarında olan hər bir şəxs metrodan rahatlıqla istifadə edə biləcək. Bunun üçün metropolitenin xüsusi təlim keçmiş işçiləri fiziki məhdudiyyətli şəxslərə bu yeni avadanlıqlardan istifadəyə köməkli edəcək. Metropoliten hələlik 3 belə qurğu alıb. Bu səbəbdən də xidmət səyyar fəaliyyət göstərir. Xidmətdən hər bir fiziki məhdudiyyətli şəxs sifarişlə və tamamilə ödənişsiz istifadə edə bilər. Hazırda informasiya, kommunikasiya texnologiyaların bütün imkanlarından istifadə olunub. Mobil telefonlar, eyni zamanda mobil əlavələrlə internet üzərindən sifariş vermək mümkündür. Sərnişinlər ad, soyad, əlaqə nömrəsini qeyd etməklə hansı stansiyada qarşılanıb və hansı mənzilə çatdırılacağını qeyd etməlidirlər. Sifarişi 24 saat əvvəlcədən vermək mümkündür. Sifarişin verilmə müddətindən sonra 20 dəqiqə ərzində sərnişin həmin sifarişi ləğv edə bilər. Sifariş qeydə alındıqdan dərhal sonra metropolitenin mobil işçi qrupu 2 avadanlıqla sifariş verilən stansiyanın girişində sərnişini gözləyir. Mobil qrupda ən azı 2 nəfər sifarişçini qarşılayır və tamamilə təhlükəsiz, rahat şəkildə mənzil başına çatmasına kömək edirlər. Vacib məqamlardan biri isə qatarlarda əlil arabaları üçün xüsusi yerin olub-olmamasıdır. Qatarda xüsusi əl arabası üçün yerlər var ki, əslində bu da sərnişinlər üçün də biraz diqqət etməli olan bir vəziyyətdir ki, hər birinci və sonuncu vaqonlarda əlil arabalar üçün xüsusi yerlər var və əgər həmin yer olan bir qatara minmişsinizsə, ehtiyatlı olmalısınız ki, girişi və çıxışı bağlamaq, sıxlaşdırmaq olmaz əlil araba istifadəçilərinin rahatlığı üçün. İşçilər də bu an bizə kömək edir. Qarşıdakı insanlar birazcıq xəbərdar edirlər ki, kənara çəkilməlidir və qatarın sürücüsünü də xəbərdar edirlər ki, mütləq şəkildə əlil arabası minməyini gözləməlidir. Təəssüflər olsun ki, bütün qatarlarda əlil arabaları üçün yer yoxdur. Xüsusilə də sıxlıq olan saatlarda belə şəxslərin metrodan istifadəsi çətinləşir. Amma Bakı metropoliteni bütün qatarlarda belə yerlərin düzəldilməsi üçün işlərə artıq başlayıb. Dünya təcrübəsinə əsasən əlil arabası üçün yer maşinist kabinasının arxasındakı salonda və maşinist kabinasının yaxın tərəfdə olmalıdır və hal-hazırda köhnə tipli qatarlarımızda həmin yerlərin hazırlanması istiqamətində fəal işlər gedir. 28 qatar tərkibində belə yerlər tam hazırdır və növbəti mərhələlərdə 12 qatar tərkibində də bu yerlər tam hazır olacaq. Bu isə xüsusilə də əlil arabasında olanlar üçün yeraltı nəqliyyat növündən istifadəni daha əl çatan edəcək. Avropa standartları adlı bir anlayış var. Bu anlayışa görə şəhər salmada da müəyyən, şəhər mədəniyyətində də müəyyən standartlar var. Metro olmalıdır. Yəni, metro varsa, sən bəli, müasir ölkəsən, üçüncü ölkə deyilsən. Azərbaycanda, Bakıda, bax, bu neymət var, bu qazancdır. Bəli, nəqliyyat sahəsində bizim qazandığımız bir nailiyyət 67-ci ildən üzü bəri. Bəli, bizdə metro olanda, İranda, Türkiyədə, Yaxın Şərqdə, hətta Avropa, Amerika ölkələrinin bir
şokunda metro olmuyor. Yeri gelmişken hem de ben deyim ki Formula 1 yarışlarıyla bağlı hal-hazırda metroda ciddi bir sıklık müşahede olunur. Ona göre de bak bütün bak bu meseleleri nezere alıp bence növbə mədəniyyətinə riayet etmək lazımdır. Mən sujete baxa-baxa düşünürdüm ki, bax, bu əl arabasıyla sıxlıq vaxtı necə hərəkət etmək olar ki, yəni narahatçılıq yaranmasın həmən insana. Bəli, indi mən deyə bilmərəm, mən özüm bence metro artıq, istifadə... Çünki metronun sürəti çoxdur. Qapılar tez bağlanır, tez açılır. Bax, bu az bir zamanda insanlar çalışırlar ki, qatara daxil olmağa fürsət tapsınlar. Buna görə də bir basa-bas yaranır. Və bu məsələdə ancaq... Könüllülər, mənə elə gəlir ki, bəli, metroda, bax, bizim bu könüllülər... Yaxşı izləyədir. Bəli, könüllülər olmalıdır və bu könüllülər sözsüz ki, görməlidirlər orada. Bəli, vətəndaşlara kömək etməlidirlər, növbəni tənzimləməlidirlər. Yaxşı izləyədir. Mən, məsələn, metroda könüllüləri görmədim heç.